Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə. Xudmani həyət evi axtaranlar üçün özdə şəxsi tikili. Tam ideal bir variant. 1,5 sotda paket kupça. Yerdən də mərtəbə 7-8 daş kürsülü. Bax, iki yerdən padvalı mövcuddur. Evimizdə kombisi də mövcuddur. Canım sizə desin, kondisioneri də mövcuddur. Belə deyim də, ürəyə yatası bir evdir, dəyərli izləyicilərim. Həmən evlərdən birindəyik. Şəxsi də tikilidir, qoşa daşdır. İpotekaya da yararlıdır. Yeri də yəni əladır. Yəni dalan filan deyil. Qapını açsın, enli küçün varındır. Marşruta da yaxın bir ərazidə yerləşir. Bax, daxil olduq buradan. Hol hissəmiz, bax, bir dənə oradan geniş zəhmət olmasa get arxaya göstər. Hol hissəmiz, bax, qonaq otağı hissəmiz, qonaq otağımızda iki pəncərəmiz mövcuddur. Bax, pəncərələrin qarşısı dəmir barmaqlıqlarla örtülüdür. Qiyməti də münasib bir qiymətdir. Pəncərələrin də hər birinin qarşısı açıqdır. Bax, bir yataq otağı burada yerləşir. Evdə gördüyünüz bütün, yəni belə deyim də, elə də güclü bir əşya yoxdur, amma kombisidir, mətbəx mebeli, kondisioneridir, paltar yuyanıdır, soyuducusudur. Hər biri evin içində qalır. Bax, sevirəm belə şeylərdə. Pəncərənin ağzı hər biri açıqdır. Evimiz çox işıqlıdır. Mətbəxdir. Bu da növbəti bir otağımızdır. Evimizin start qiyməti 89 min manata təklif olunur. Elə real alıcı da gələr, sahibi ilə aşağı yuxarısını özü danışar. Yerləşmə yeri də Xırdalanda, belə deyim, marşrutla 100 metr, 150 metr məsafədə Avparka yaxın bir ərazidə yerləşir. Allah alana da, satana da xeyir versin inşallah.